Eğer Ermenistan ve Azerbaycan arasında sülh sazişi ister Avrupa İttifakı'nın rehberliği altında, ister Amerikan rehberliği altında, yani baş verirse burada Rusya oyundan çanır vaziyette kalır. Eğer Rusya'nın rehberliği altında baş verirse Garp çanarda kalır. Yani ona göre bu sülh bağlanması Ermenistan ve Azerbaycan arasında bir kadar çetinlik törədəcək. Qərb öz rəhbərliyi altında sülh bağlanmasını istəyir. Bu isə o deməkdir ki, Rusiyanı Cənubi Qafqazdan bir dəfəlik çıxarmaq istəyir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı siyasi analitik İlqar Atabəyli söyləyib. Əgər Ermənistan və Azərbaycan arasında sülh sazişi Avropa İttifaqının və ya Amerikanın rəhbərliyi altında baş versə, Rusiya kənarda qalacaq deyə o əlavə edib. Bilirsiniz, Qərb öz rəhbərliyi altında sülh bağlanmasını istəyir. Bu o deməkdir ki, Rusiyanı Cənubi Qafqazdan bir dəfəlik çıxartmaq istəyir. Yəni, Qərbin məqsədi Rusiyanı Cənubi Qafqazdan çıxartmaqdır. Əgər Ermənistan və Azərbaycan arasında sülh sazişi istər Avropa İttifaqının rəhbərliyi altında, istər Amerikan rəhbərliyi altında, yəni baş versə, burada Rusiya oyundan çanır vəziyyətdə qalır. Əgər Rusiyanın rəhbərliyi altında baş versə, Qərb kənarda qalır. Yəni ona görə bu sülh bağlanması Ermənistan və Azərbaycan arasında bir qədər çətinlik törədəcək. Bu gediş bunu göstərir ki, bu çox çətin olacaq. Çünki Ermənistan Rusiya platformasından imtina eləyir. Azərbaycan isə Qərb platformasından imtina eləyir. Yəni bu bilirsiniz ki, İspaniyada baş verməli idi görüş 5-li formatda. Bəli. Brüsseldə baş verməli idi və indi Vaşinqtona çağırdılar, Amerikaya çağırdılar. Azərbaycan tərəfi bu görüşdən imtina elədi. Rusiya tərəfə çağırdılar, Ermənistan imtina elədi. Yəni bu doğrudan da bu çox çətin bir prosesdir. Azərbaycan ümumiyyətlə mən belə düşünürəm ki, indi biz pərdə arxasında baş verən hadisələri bilmirik. Yəni onu biz təhlil eləyə bilirik, nə baş verir. Çünki bizim dövlətin başında oturan adamlar, yəni təmsil eləyənlər dövləti, bunlar dəqiqliyi ilə bilir ki, nədir. Bilirsiniz, Azərbaycan hökuməti başda İlham Əliyev olmaqla cəmiyyətə hesabat vermir. Buna görə bizdə çox çətinlik törənir. Biz tutaq ki, politoloqlar, siyasi təhlilçilər, analitiklər ancaq özləri düşünüb bunu tapa bilərlər. Çünki bizə mətbəxə də yaxın adam deyil ki, bizə nəsə məlumat versinlər. Yəni ona görə biraz çətinlik törədir ki, biz nəsə deyək.